Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Bugünlərdə Ermənistanda bir qrup insan indiki hakimiyyətə qarşı etirazlar keçirir, Paşinyan və onun komandasını devirmək istəyir. Güya bunların hamısı Ermənistan namına edilir. Amma gözü açıq cəmiyyətin üzvləri tam olaraq anlayır ki, bu etirazların arxasında duran Sarkisyançıların, Köçəriyançıların, Qərbiyönlülərin, Ruspərəslərin ən əsas məqsədi taxtdır. Bu fikirləri Ermənistanın Respublikaçılar Partiyasının üzvü Karina Cəmiyan bildirib. Stat. Erməni xalqı avam axmaq xalq deyil. Nəyin necə olduğunu biz ilk gündən gördük. Hamımız anlayırıq ki, bütün bu baş verənlər yaxın gələcəkdə Azərbaycanlılar və türklərin İrəvan küçələrində rahat dolaşacaqlarından, Qarabağ və Zəngəzurun isə tam olaraq Bakının nəzarəti altında olacağından xəbər verir. Bu prosesi dayandıra biləcək heç nəyimiz yoxdur. Xalqımız müharibə istəmir. Məhz bu səbəbdən o yuxarıda adlarını çəkdiyimiz Robertçilər, Sevgicilər heç nəyə nail ola bilməyəcəklər. Biz anlayırıq ki, Nikol nə qədər zəif siyasətçi olsa da Respublikasını tam olaraq yoxa çıxmaqdan qoruya biləcək. Statın sonu. Erməni siyasətçinin sözlərinə görə hazırda Ermənistanda qərbi müəyyən gücləri tərəfindən planlar hazırlanır. Stat, hər şeyə hazır olmalıyıq. Statın sonu.